İki gün sonra ise Formula 1 Azerbaycan Grand Prix'si start götürecek. Baki yeniden sürat şehri kimi bütün dünyanın dikkat merkezinde olacak. Gençler ve İdman Naziri Azad Rəhimov yarış öncesi bazı açıklamalar verib. Bakıda 4-cü dəfə keçiriləcək Formula 1 yarışlarına hazırlıq işləri tam başa çatıb. Gənclər və İdman Naziri Azad Rəhimovun sözlərinə görə, yarışları izləmək üçün çox sayda turistin ölkəmizə səfər edəcəyi gözlənilir. İndiyədək satılan biletlərin böyük hissəsini dünyanın 67 ölkəsindən olan turistlər alıb. Xaricdən ən çox bilet Rusiya, Böyük Britaniya, Avstriya, Gürcüstan və Niderlanddan alınıb. Nazir Formula 1-in ölkə iqtisadiyyatına, turizmin inkişafına müsbət təsir göstərdiyini bildirdi. 2017-ci illərdə PricewaterhouseCoopers tərəfindən aparılan təhlildə Azərbaycana birbaşa iqtisadi gəlir 277,3 milyon dollar təşkil etmişdi və biz əgər isə deyirik ki 2018-ci ildə daha çox turistlər, daha möhtəşəm bu yarış keçirilmişdi. Mən belə düşünürəm ki, əgər isə təzdən bu kimsə təhlil eləsə, dünyanın deyək ki, belə tanınmış Pricewaterhouse kimi şirkət, o rəqəm daha da böyük olacaq. Formula 1 yarışlarının təşkilatçısı, Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin yarış obyektinin tikintisi üzrə rəhbəri Tom Butcher'in sözlərinə görə, artıq yarışda iştirak edəcək komandalar Bakıya gəlir. 5-ci gündən sərbəst yürüşlər keçiriləcək. Çalışırıq ki, yarışı əvvəlki illərdə olduğu kimi yaxşı təşkil edək. Yolları tam bağlamazdan əvvəl görülməyən bir sıra işlər vardı. Bəzi yerlərdə sədd və qapılar quraşdırdıq, rəngləmə işlər apardıq. İmumilikdə işlərin 99,9% başa çatdırılıb. Ötən həftədən başlayaraq komandaların yükləri hava, quru və su yolu ilə Bakıya gətirilir. Yarışları izləmək üçün bilet alanlar həmçinin dünyaca məşhur müğənnilərin konsertində də iştirak edə biləcək. Lakin səhhətində yaranan problemə görə Sam Smith-in Bakıda planlaşdırılan konserti ləğv edilib. Aprelin 27-sində Kristal Hall'da baş tutacaq konsertdə onu başqa bir dünyaca məşhur müğənni Jesse J əvəz edəcək. Səbuhi Turan, Şamo İsmailov, ATV Xəbər.